First, now after this 5-1, this 5-1 is difficult something to say, but I will try to make short analyze. And first, I want to say congratulations to Slovakia team. I think we start this game very, very good. We have good ball position, some good combination. But after first individual action for Slovakia, happened this first goal. I don't want now explain every goals, but you can see that we first time try to play football. We have good combination. We have some many chance. Very nice goal from Šedajev. We were till 60 minutes in the game. Have chance for 3-2 with Aras, but on the end, if it doesn't score, they score for 4-1. After was finished for us, and in the end, very bad results. I think Slovakia team has class. This is not excuse, but for example, some player like Lobotka on transfer market is 25 million euro. Our team is altogether 17 million. This is big difference in class, and I think that we were not so bad like in the game. But of course now, look, if I say something like that, looking a little bit strange, but we tried and we want to come back to the game, try to score 3-2, but after 4-1 was finished the game. Əlbəttə ki, bu 1-5-lik nəticədən sonra nəsə demək çətindir. Oyunu qısa təhlil etməyə çalışacağım. Demək ki, oyuna biz ilk öncə Slovakiya komandasını təbrik edirəm. Bizim komandamız gəldikdə oyuna yaxşı başladıq. Bəzi epizodlarda topu sahib olduq. Kombinasiya qurmağa çalışdıq. Lakin ilk həmləsində rəqibin qol buraxdıq. Yəni, hər qol haqqında danışmaq istəmirəm. Şeydayevin vurduğu qolların 2-1 yəni ki, qayıtmağa çalışdıq. Daha sonra Arasın şansı var idi ki, hesabı 2-3 etsin. Lakin hesab 1-4 olduqdan sonra oyun bitdi. Pis nəticədir. Belə bir məqam vurulmaq istəyirəm ki, Slovakiyanın yüksək səviyyəli oyunçuları var. Yəni, acı bir Lobotkanı götürsək, onun transfer dəyəri 25 milyondur. Bizim ümumiyyətli komandanın oyunçuların hamısını toparlasaq, onların bazar dəyəri bu qədər olmaz. Yenə də demək istəmirəm, yəni ki, pis deyildik, amma bu nəticə ilə bu sözləri desəm qəribə səslənə bilər. Az öncə vurguladığım kimi əlimizdən gələn etməyə çalışdıq, lakin artıq hesab 1-4 olduqdan sonra oyun bitdi.